Salam əziz şagirdlər, hər birinizi xoş gördük. Bugünkü mövzumuz 3-cü sinif riyaziyyat dərsliyindən 1000-ə qədər toplama. 3 rəqəmli ədədlərin toplaması. Gəlin araşdırma müzakirə hissəsinə baxaq. Satçı xanım var, rəftə qələmlər var. Sual verir, 2 rəftə cəmi neçə qarandaş olduğunu tapmaq olar. Açar sözlərimiz 6-6 toplama, təkliklərin cəmi, onluqların cəmi, yüzüklərin cəmi. Bizə, yəni biz necə köməkli eləyə bilər ki, biz bunu toplayaq. Əvvəlcə, gəlin, hər rəf, birinci rəftə və ikinci rəftə olan qələm sayını tapaq. Birinci rəftə 2 dənə yüzlük var. 3 dənə qutu, 4 dənə qutu onluq şəklindədir. 2 qutu yüzlük şəklindədir. 4 qutu onluq şəklindədir. Daha sonra isə təklikdən neçə dənədir? 4 dənə də təklikdə qələm var. 4 dənə də təklikdə qələm var. Sonra ikinci rəfə baxaq. 3 dənə yüzlüyü var. 3 dənə onluğu var. Təkliyi neçə dənədir? 5 dənədir. Bu rəqəm olaraq bu 244, bu isə 335. 6-6 toplama ilə biz bunu toplaya bilərik. 244, üstə gəlsin 335. 4 ilə 5-i toplayanda 9, 4 ilə 3-ü toplayanda 7, 2 ilə 3-ü toplayanda 5. Və yaxud da 100-100-100-lük şəklində. 5 dənə yüzlük, onluqları toplayanda 7 dənə onluq, təşkilləri toplayanda 9 dənə təşkilik. 6-6-a bax, bu cür şəkildə topluyuruq. Nəticə itibarilə 579 etdi. Yəni, mən yüzlük, onluq və təşkilləri ayırmaqla topladım ayrı-ayrıqda və 6-6-a toplamaqla həll etdim. Gəlin, indi öyrənmək hissəsindən tanış olaq. Ədədləri 6-6-a toplayarkən uyğun mərtəbədəki rəqəmləri bir-birinin altına yazır. 3 rəqəmli ədədləri cəmi tapmaq üçün əvvəlcə təklikləri. Yəni, sağdan sola doğru hərəkət edirik. Cəmi tapmaq üçün əvvəlcə təklikləri, sonra onluqlar, sonra yüzlüklər toplanılır. Addım 1. 324, üstə gəlsin 213. Əvvəl təşkilləri toplam 4, 3, 7, sonra onluğu 2 ilə 1-i toplayıb 3, ən sonda da yüzlüyü toplayıb 3 ilə 2, 5. Bu şəkildə həll edib. Əgər ədəd oxunda toplamalı olsaydı, 324-ün isə əvvəlcə 200 gələcəkdi. Gördüyünüz üzrə 100, 200, 13 eləyib nə? 537. Yəni adımlarda bir-bir misal şəklində də aşağı hissədə göstərilib. 324-ün isə 200 gəlində 524. 524-ün isə 10 gəlində 534. Daha sonra təkliyi gəlib 534-ün isə 3 gəlib 537 etmiş olubdu. İndi bələdçi hissəsinə baxaq. Bizə bloklar şəklində misal verib. Burada 4 dənə yüzlük var, 4 dənə onluq var, 6 dənə təklik var, 446. Burada isə 3 dənə yüzlük, 5 dənə onluq, 0 dənə təkliyi var. Yəni 446 ilə 350-ni toplayıb, eləyib 796 nümunəsini zaxatın verib 6-6. İndi istəyi bizdən buradakıları həll etmək ona uyğun olaraq. Gəlin yazaq. Bələdçidə nömrə 1 yazaq və yaxud da ki, sadəcə bələdçi yazılıb adım. Baxaq. Yüzlüyün neçə dənədir? 3 dənə. Onluğu neçə dənədir? 3 dənə. Təkliyi neçə dənədir? 5 dənə. Digərimiz rəqəmi 1 dənə yüzlüyü var, 2 dənə onluğu var, 2 dənə təkliyi var. İndi 6-6 toplayırıq. Təkliklər 1. Təkliyi 5 ilə 2-ni toplayanda 7. Daha sonra onluğa keçirik. 3 ilə 2-ni toplayırıq 5. Daha sonra yüzlüyə keçirik. 3 ilə 1-i toplayanda 4. 457 eləmiş oldu. Bu asıydı. İndi B-sinə keçirik digərinə. Baxıram. 5 dənə yüzlüyü var. 4 dənə onluğu var. 6 dənə də təkliyi var. 1 dənə yüzlüyü var. 0 dənə onluğu var. 1 dənə də təkliyi var. Topluyuruq. Əvvəl təklikləri 6 ilə 1-i toplayanda 7.
Daha sonra onluğu 4 ile 0 toplamda 4. Daha sonra yüzlüğü 5 üstte 1 geldi. 647 etmiş oldu. Gerek burada müstəqil işler var artık. Elə çekek üzerinde işleyek. Üçüzün üstüne 200 geldi. Təşkilikdən başladım. 0, 10'luğu 0. Üçün seçi geldi. 500 cevap elədim. Başladıq. 0 ile 0, 0. 0 üstüne 2, 2. 4 üstüne 3, 720 elədim. 5 ile 3'ü toplayanda 8. 14 olduğu kimi yazdıq. Çünkü heç bir əlavə rəqəmi yoxdur altında. 5 üstüne 0, 5. 0 ise 7 gəlində 7, 1 də aşağıya olduğu kimi düşür 175. 832 üstündən 146 gələndə 2 üstə 6 8, 3 üstə 4 gələndə 7, 8 üstə 1 gələndə 9. Əgər cavab 978. Növbətinə keçirik. 7 üstə 2 gələndə 9, 3 üstə 1 gələndə 4, 5 üstə 3 gələndə 8. 1'in üstüne 4 gələndə 5, 6'ın üstüne 3 gələndə 9, 1'in üstüne 5 gələndə 6. Cavab elədi neçə? 695. İndi keçək, digərini deyir ki, 6-6 hesablamaqla həll edin. Orada misallara bir-bir baxaraq 6-6 hesablamağa edək. Nömrə 2. 203 üzərinə gəlsin 6. 306 gəlində 9, 0 olduğu kimi düşür 2-dən. 600 üstə gəlsin 40. 0, 0 üstə 4, 4, 6 olduğu kimi düşür. 334 üstə gəlsin 62. 4 üstə 2 6, 3 üstə 6 9, 3 də olduğu kimi düşür aşağı. 504 üstə gəlsin 4. Baxırıq 504 üstə gəlsin 4. 4 ilə 4 toplayanda 8. 0 olduğu kimi aşağı salırıq. 5-də olduğu kimi aşağı düşür. 251 üstə gəlsin. 118. Topluyuruq. 1-in üstə 8, 9. 5-in üstə 1, 6. 2-in üstə 1, 3. Cavab elədinə 369. 953 üstə gəlsin 33. 3-ün üstə 3 6, 5-in üstə 3 gələndə 8. 9 olduğu kimi aşağı endiririk. 534 üstə gəlsin 161. 4-ün üstə 1 gələndə 5. 3-ün üstə 6 gələndə 9. 5-in üstə 1 gələndə 6. Keçirik növbəti orada. Bir dənə bizə qayda verib. Deyir, həmin qaydaya gəlin, bir nəzər yetirək. Ədədləri açıq şəkildə də yazmaqla toplamaq olar. Bu zaman uyğun mərtəbə qiymətləri toplanır. 213 ayırıb 210 və 3-ə. Yəni 2 dənə yüzlüyü, 1 dənə onluğu, 3 dənə təkliyi. 345-də 3 dənə 345, 300 yüzlük, 44 onluq, 5 təklik. Neyinibdir? Yüzlüklər bir toplanıb, onluqlar bir toplanıb, təkliklər də bir toplanıbdır. Və aşağıda nəticə belə alınıb. 500 üstə gəl, 50 üstə gəl, 8, 558. Hə, biz yuxarıdakı ikinci misalda ədəd oxunanda bir neçəsini təsvir etməyimizi istəmişdim. Məsələn, 203 üstə gəlsin, 6. Qoy buradakı 203 olsun. Üzərinə 6 gələk.
Bizim ədəd oxudu. Üzərinə 6 gəlmək üçün 1, 2, 3, 4, 5, 6. 204, 205, 206, 207, 208, 209. Ədəd oxu üzərində qeyd elədik. Və yaxud da ki, 600-dən göstərək. Tutalım ki, 600-dür. 610, 620, 630, 640, 10'un artıram, 650, 660, 670 bu şekilde devam edir. Üzerine 40 gelmeliyim. 10, 20, 30, 40. Cevab elədim nə? 640 70 oldu. Keçirik indi növbətisinə. Ədədləri mərtəbə qiymətlərinin cəmi şəklində göstərməklə toplayın. Gəlin toplayaq. Üç yüz yirmi yetti. 122 keçir yaşayalım. 300 ile 100 top, 100 ile toplamda 400. 20 ile 20 toplamda 40. 7 ile 2 toplamda 9. Cevab elə 449. Beş yüz altmış dörd, üstə gəlsin 232. 500-lüyü var. 6 onluğu var 60. 4 təkliyi var. 232. Toplayaq. 500-lüyü 800, 700. 60 onluğu toplanda 90. 4 ilə 2 toplanda 6. Nəticə itibarilə 796 etmiş oldu. Baxırıq. 300 üstəgəl 0 onluq 4 təklik. 444 topluyuruq. 300'dan 4'ü toplamda 700. 48. Yani 748 etmiş oldu. 512 üstüne gelsin 205. 512 500 üstüne gel 10 üstüne gel 2. 200 üstüne gel 5. 500'ün ise 200 geldi 700. 10'un ise 0, 10. 2'nin ise 5, 7. 700'ün son 710, 7. Dörd 24, üstüne gelsin 272. 424, 400. Üstüne gelsin 20, üstüne gelsin 4. 272, 200, üstüne gel 70, üstüne gel 2. Topluyoruz. 4 ile 800, 600. 20 ile 70 topluyoruz, 90. 4 ile 2 topluyoruz, 6. Elir 696. Qeyd edirik. 425 ve 143 toplamalıyıq. 425, 4 dənə yüzlüyü, 2 dənə onluğu 20, 5 dənə təkliyi. 143, 1 dənə yüzü var, 4 dənə onu var, 3 dənə təkliyi var. Topluyuruq. 400 dənə yüzüm 500. 20 dənə 40'ım 60, 3 dənə 5'im 8. 568 qeyd edirik.
220, üstə gəlsə 128. İki yüzlüyü var, iki dənə onluğu var, 20. Təkliyi yoxdur, sıfırdır. Bir dənə yüzlüyü var, iki dənə onluğu var, 8 dənə təkliyi var. 100-ün üstə 200 gələndə 300. 40-ın üstə 40. 20-ün üstə 20 gələndə 40. 8-dən 0-ım 8. Elədi 348. Misalları həll edin. Nömrə 4. 400-ün üstə 5 gələndə 6-6 toplayacağım. Eləcə 405. 342-nin üstünə 7 gələndə 2 ilə 7-nin toplamı 9, 4 yadda 3. Bunlar şifa həll etmək olar, amma məsələn 837-nin üstünə 131 gəlmək ola bilsin, sizin üçün şifa üçün çətin ola bilər. 7-nin üstə 1, 8, 3-ün üstə 3, 6, 8-in üstə 1, 9. 366 üstə gəlsin 12. 6-ın üstə 2, 8, 6-ın üstə 1, 7, 3. üstə gəlsin 201. 8-ın üstə 1, 9, 2-ın üstə 0, 2, 1-ın üstə 2 gəlində 3, 329. 601 üstə gəlsin 204. 1-in üstə 4, 5, 0-ın üstə 0, 0, 6-ın üstə 2 gələndə 8. 143, üstə gəlsin 724. 3-ün üstə 4, 7, 4-ün üstə 2, 6, 1-ün üstə 7, 8. Elə cavab neçə? 867. Keçək indi məsələ həlli. Bizə nə istəyir məsələn? Hovuzda deyir 750 litr su var. Çəni də deyir ki 128 litr su əlavə etdilər. Baxaq. Hovuzumuzda 750-si var nağdı. Sonra buradan hovuzda da axıdırlar 128-dən üstünə tökürlər. Hovuz nə necə dolacaq, artacaq? Bu nə deməkdir? Toplamaq deməkdir məsələdə. Hovuzda neçə litr su var? Şərtini quraq əvvəlcə. Hovuzda 750 litr əlavə etdilər. Sualını da olduğu kimi köçürdür şərt quranda. Hovuzda neçə litr su oldu? Həllini yazırıq. Bizim 750 litrimiz var idi. 128-in də gəldik. Oldu neçə? Bax, 0-la 8-i toplayıram. 8. 5 ilə 2-ni toplam onluqları 7. Yüzüklər də toplamı 8. Cavab elədi neçə? 878 litr. Cavab. Litr. Keçən nömrə məsələ 6-ya. Heyvanlar aləmi kitabının qiyməti 3 manat 20 qəpikdir. Şəkilli Təcrübələr kitabının qiyməti 5 manat 70 qəpikdir. Bu iki kitabı almaq üçün nə qədər pul ödəmək lazımdır? Gəlin şərtini quraq. Heyvanlar aləmi. Üç manat 20 qəpik. Şəkilli təcrübələr.
5 manat 70 qəpik. Bu kitab üçün cəmini soruşur. Sual qoyuruq, keçə həll edək. 3 manat 20 qəpik. 1 manatım əvvəlcə bilməliyik. 1 manatım neçə qəpikdir? 100. 3 manatım 300 qəpik. 300 üstə də 20. Nə qədər eləyir? 320 qəpik. 5 manat 20 qəpik. 5 manatım 500. 20 qəpik də üstünə gələndə nə qədər eləyir? 520 qəpik. İkisinin cəmini istəyir. 320 üstə gəlsin 520. Toplayaq alt alta. 0, 4, 8. Yəni 8 manat 40 qəpik. Belə də edə bilərsiz. Və yaxud 3 manat 20 qəpik. Qəpikləri 1, manatları da 1 eləyə bilərsiniz. Bu da rahatdır məsələsi üçün. 20 ilə 20, 40 qəpik. 3 ilə 5 manat toplamda 8 manat 40 qəpik. Cavab 8 manat 40 qəpik.